Hər kəsin təhlükəsizliyi axtarmaq hüququ var. Kim olmasından, hardan gəlməsindən və nə zaman didərgin salınmasından asılı olmayaraq. Kim olursa olsun, qaçmağa məcbur edilmiş insanlarla ləyaqətlə davranılmalıdır. Hər kəs kim olmasından və ya nəyə inanmasından asılı olmayaraq himayə axtara bilər. Bu, müzakirə edilə bilməz. Təhlükəsizliyi axtarmaq insan hüququdur. Hardan gəlmələrindən asılı olmayaraq, didərgin salınmış insanlar xoş qarşılanmalıdır. Qaçqınlar dünyanın hər bir tərəfindən gəlirlər. Xətərdən yayınmaq üçün onlar təyyarə ilə, qayıqla və ya piyada səyahət edə bilərlər. Dəyişməz olaraq qalan təhlükəsizlik axtarışı hüququdur. Nə zaman didərgin salınmalarından asılı olmayaraq, insanların himayə olunmaq hüquqları var. Təhdid nə olursa olsun, müharibə, zorakılıq, təqib hər kəs himayə olunmağa layiqdir. Hər kəsin təhlükəsizlikdə yaşamaq hüququ var.